gözləyirəm Elmira xanımı gəlsin və gedək Neftçalıya. Yeməkxanamızda diş düş dayanmır. Bakının əsil küftə bozbaşını hazırlayıram. Sadə xəmirdən çörək bişirəcəm. Fərid ilə Emma xalanın mətbəx maceraları. Oradan birdən xorey qaşığı ver. O xorey qaşığıdır, hə Fərid? Sən evdə xorey oyna yiyirsən, hə Fərid? Eləmə, diyan, eləmə. Uşaq bir dəqiqə diyana bilmirik. Həftə sonunda süfrənizi bizimlə hazırlayın. Siz bu mühtəşəmliyə baxın. Yeməkxana. Tarık Sabana üşəcə bir yeməkdir. 11 iyun, saat 12-də Ayırbədə.